Cəbhə ilə bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı mütəmadi olaraq şikayət edir. Hər kəsdən videonu bəyənib, kanala abunə olaraq kanala maksimum dəstək olmağı xahiş edirik. Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin Vətən Müharibəsində 2783 nəfər şəhid olmuş. Silahlı qüvvələrimizin hərbi qulluqçuları barədə 3 dekabr 2020-ci il tarixli məlumatına əlavə olaraq bildiririk ki, bugünə dək 2723 şəhidimiz dəfn edilmişdir. Dəfn edilmiş şəhidlərimizin foto şəkilləri, adları, soyadları, hərbi rütbəsi və doğum tarixi haqqında məlumat təqdim olunub. Azərbaycan əsgəri Əsgəranın mərkəzində sərbəst hərəkət edir. Bu barədə Əsgəran icmasının rəhbəri Hayk Şimiryan deyib. Onun sözlərinə görə Azərbaycan əsgərləri Əsgəran mərkəzindən 1 kilometr kənardadır. Onlar mərkəzdə mağazalara gəlir, sərbəst şəkildə alver edir. Qeyd edək ki, Əsgəran Xocalının qəsəbəsidir. Ermənilər Əsgərana şəhər desələr də, Azərbaycanın inzibati ərazi bölgüsündə bu adda şəhər yoxdur. Keçmiş Dağlıq Qarabağ Muxtar vilayətinin tərkibində Əsgəran rayonu mövcud olub. Lakin bu rayon 1991-ci ilin 26 noyabrında ləğv edilərək Xocalı rayonunun tərkibinə verilib. Başda Rusiya olmaqla az qala bütün dövlətlərin Türkiyənin bu regiona daxil olmasına qarşı çıxdığını görürük. 44 günlük müharibə dövründə ayrı-ayrı dövlətlərdən verilən bəyanatlar da göstərir ki, Türkiyənin bu prosesdə iştirakına maraqlı olmayan kifayət qədər qüvvə var. Lakin Azərbaycan ordusunun Qarabağda uğurlu hərbi əməliyyatlar aparması və Türkiyənin Cənubi Qafqazdakı mövcudluğu Rusiyanı vadar etdi ki, monitoring mərkəzində Rus və Türk hərbçiləri atəşkəsə birgə nəzarət etsinlər. Bakı Politoloqlar Klubunun rəhbəri Zaur Məmmədovun müsahibəsini təqdim edirik. Almanya hərbçilərinin Aralıq dənizində müdaxiləsindən sonra növbəti bir Türkiyə gəmisi Liviya sahillərində qiyamçı Haftar qüvvələri tərəfindən saxlanılıb. Bir tərəfdə Fransa və Yunanistan da Türkiyəni açıq dillə təhdidlərini davam etdirir. Türkiyənin baş verənlərə cavabı nə olacaq? Gərginlik öz məcrasından çıxa bilərmi? Bütün tərəflərdən, bütün cəbhələrdən Türkiyəyə qarşı təhdidlərin şahidiyik. Təsirlər olsun ki, istər yaxın şərqin ərəb ölkələrindən, istərsə də qərbi Avropa dövlətlərindən Türkiyəyə düşmən münasibət var. Ankaranın artıq regional gücü olması, öz geosiyasi ambisiyasını daha böyük ərazilərdə nümayiş etdirməsi Fransa başda olmaqla qərbi Avropa dövlətlərini ciddi narahat edir. Həmin dövlətlər koalisiya quraraq Ankaraya qarşı mübarizə aparmaq niyyətlərini ortaya qoyurlar. Amma bunun uğurlu alınacağını düşünmürəm. Çünki Türkiyə kifayət qədər hərbi və iqtisadi gücə malik dövlətdir. Əlbəttə Türkiyə tək deyil, Türkiyənin publika qarşısında görünməyən, amma arxada dəstəkləyən qüvvələr var. Biz son zamanlarda İsrail və Böyük Britaniyanın Türkiyə ilə yaxınlaşmasının şahidiyik. Bugün Türkiyə Aralıq dənizində özünü göstərməsəydi və mövcud olmasaydı, NATO-nun cənub bölgəsi olan bu su hövzəsində bu hərbi bloka rəqib olan Rusiya Liviyada Haftar qüvvələrinin qalib gəlməsinə müəyyəssər olacaqdır. Biz Qarabağda olduğu kimi burada da Qərbi Avropa dövlətlərinin öz ənənəvi rəqibləri olan Rusiyaya qarşı yox, müttəfiqləri Türkiyəyə qarşı mübarizəsini görürük. Qeyd etdiyimiz kimi Avropa İttifaqının üzv dövlətlərlə münasibətlər kifayət qədər gərgindir. Bəs yeni prezident Joe Bidenin dövründə ABŞ Türkiyəyə yönəlik hansı strategiyanı izləyəcək? Yəqin ki, Biden istəməsə belə onun dövründə ABŞ-Türkiyə münasibətlərinin bir qədər istiləşməsini görə biləcəyik. Çünki Bidenin əsas hədəfləri Çin və Rusiyadır. Belə olan təqdirdə biz onun Türkiyə ilə münasibətlərinin sıx şəkildə inkişaf etdirməsinin şahidi olacağıq. Qarabağda qurulan birgə Rusiya-Türkiyə monitoring mərkəzi ilə bağlı bir sıra cavabsız suallar var. Bunlardan biri də Türkiyənin hansı sayda qüvvə ilə təmsil olunacağı ilə bağlıdır. Ümumiyyətlə, bu monitoring mərkəzinin mahiyyəti nədən ibarətdir? Türkiyəyə prosesin içində yer almasına, bölgədə tərəf kimi özünə yer etməsinə imkan yaradırmı? Başda Rusiya olmaqla az qala bütün dövlətlərin Türkiyənin bu regiona daxil olmasına qarşı çıxdığını görürük. 44 günlük müharibə dövründə ayrı-ayrı dövlətlərdən verilən bəyanatlarda göstərir ki, Türkiyənin bu prosesdə iştirakına maraqlı olmayan kifayət qədər qüvvə var. Lakin Azərbaycan ordusunun Qarabağda uğurlu hərbi əməliyyatlar aparması və Türkiyənin Cənubi Qafqazdakı mövcudluğu Rusiyanı vadar etdi ki, monitoring mərkəzində Rus və Türk hərbçiləri atəşkəsə birgə nəzarət etsinlər. Əslində, Türkiyə hərbçilərinin sayı rəsmi şəkildə açıqlanmasa da, qeyri-rəsmi formada bugün Türkiyənin Azərbaycanda böyük hərbi mövcudluğunun olduğunu bildirir. Bu, Azərbaycan üçün vacib amildir ki, gələcəkdə hansısa problem yaranarsa, Türk ordusunun gücündən istifadə edilsin. Bugün Cənubi Qafqaza gedən proseslər regionun gələcəyini müəyyən edən hadisələrdir. Biz qarşıdakı aylar ərzində qarşılıqlı dialoqun hansı nəticələr verəcəyini görəcəyik. Çox güman ki, Rusiya və Türkiyə arasında qaçınılmaz olan əməkdaşlıq Azərbaycanın maraqlarının təmin edilməsi ilə nəticələnəcək. Biz indi bu istiqamətdə mühüm addımların atılmasını şahidiyik. Əgər hansısa dövlət Qarabağ məsələsində Azərbaycanla münasibətlərdə fərqli yanaşma nümayiş etdirərsə, Türkiyənin buradakı hərbi varlığı öz sözünü demiş olacaq.
İndiki məqamda gedən proseslər onu deməyə əsas verir ki, Türkiyə ordusuna qarşı çıxmaq arzu olunmaz olardı. Qarşılıqlı diyalog davam etməlidir ki, Cənubi Qafqazda mühüm nəticələr əldə edilsin. Əks halda bu münaqişəyə gətirib çıxara bilər. Müharibədən sonra Ermənistan daxilində vəziyyət kifayət qədər gərgindir. Müxalifət ciddi cəhdlə başnazir Paşinyanı vaxtından əvvəl kürsüdən indirməyə çalışır. Müxalifət Paşinyanın qarşısında öz vahid namizədi, keçmiş başnazir Vazgen Manukyanla çıxmaq niyyətindədir. Sizcə Manukyanın hakimiyyətə gəlməsi nəyi dəyişə bilər? Manukyan hakimiyyətə bir müddət üçün gələ bilər. Yəni plan baş tutsa, o hakimiyyətdə uzun müddət qalmayacaq. Onun hakimiyyətə gəlməsi Ermənistanı yeni seçkilərə hazırlıq məqsədi daşıya bilər. Əlbəttə Ermənistan daxilində baş verənlər Qarabağa təsir edəcək. Bugün Ermənistandakı bütün namizədlərin Rusiya pərəst çıxışlar etdiyini görürük. Əslində başqa cür mümkün də deyil. Son hadisələrdə göstərdi ki, Moskva Ermənistanda hakimiyyətin dəyişməsinə bir şərtlə razı olar ki, iqtidara Rusiyaya yaxınlığı ilə seçilən şəxs gəlsin. 74 yaşlı Manukyana gəldikdə isə son meeting zamanı Türkiyə ilə bağlı səsləndirdiyi fikirlər onun da Ermənistandakı digər siyasətçilərdən fərqli olmadığını göstərir. İstər Ermənistan hakimiyyəti, istərsə də müxalifətindəki şəxslərin Qarabağla bağlı çıxışları göstərir ki, baş verənləri adekvat dəyərləndirmirlər. Ara Ayvazyanın Moskvada 1915-ci ildə hadisələrinə qayıdışı bir daha bu xalqın hansı xəstə təxəyyülə malik olmasının göstəricisidir. Erməni mediası Zəngəzur məsələsində müzakirəyə çıxarıb, düşmən ölkədə bu məsələ ətrafında gərgin polemika var. Zəngəzurun itirilməsi qorxusunu yaşayırlar. Sizcə bu məsələni gündəmə gətirən əsas hamilələr nədir? Ermənilər bu narahatlığa ciddi bir əsas varmı? Ermənistan Zəngəzuru itirəcək. Bu şübhəsiz ki, belə olacaq. Amma bunun tez bir zamanda baş verəcəyini düşünmürəm. Azərbaycanın tarixi ərazisi olan Zəngəzurun geri qaytarılması Türkiyə və Azərbaycanın bölgədə daha da güclənməsinə adekvat olaraq Xristian ittifaqlarının zəifləməsi ilə baş verəcək. Bugün Ermənistanın Zəngəzurun itirilməsi məsələsinin gündəmdə olması qorxu hissi ilə əlaqədardır. Ermənilər düşünürlər ki, bu bölgələri itirə bilərlər. Hələ 1999-cu ildə məşhur Amerikalı diplomat Paul Goebel da dönəmin Ermənistan prezidenti Robert Köçəryana təklif etmişdi ki, mehrini Azərbaycana versin. Hələ o zaman bu məsələ ətrafında Ermənistanda ciddi diskussiya yaşanmışdı. Deyilənə görə Köçəryanın buna meyilli olması da Ermənistandakı bir sıra siyasi partiyalar, o cümlədən baş nazir buna qarşı çıxmışlar. Ümumiyyətlə, mehri və Zəngəzur məsələsi ciddi məsələdir. Yaxın vaxtlarda olmasa da müəyyən müddətdən sonra bu məsələ də Azərbaycanın lehinə həll ediləcək. Ermənistanın hakimiyyəti nümayəndələri özlərini alçaltmaqdan, hər məsələyə görə Moskvaya yalvarmaqdan yorulmadılar. Başnazir Nikol Paşinyan müharibə günlərində Rusiya prezidenti Vladimir Putini telefon zəhləri ilə bezdirmişdi. İndi də Ermənistan prezidenti Armen Sarkisyan növbəyə dayanıb. Sarkisyan bugün Putinə məktub göndərib. Bu fikirləri Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Elxan Şahinoğlu Ermənistan prezidenti Armen Sarkisyanın Rusiya prezidenti Vladimir Putinə göndərdiyi məktubu şərh edərkən deyib. Məktubun mahiyyəti budur ki, Sarkisyan Putinin Ermənistanla Azərbaycan arasında sərhəddi müəyyənləşməsində yardım etməsini istəyir. Sarkisyan məktubunda müharibənin dayandırılmasına görə Putinə bir daha minnətdar olduğunu yazaraq sərhəd məsələsinə də toxunub. Təəssüf ki, Ermənistan-Azərbaycan arasında sərhəddi müəyyənləşməsində təhlükə yaradacaq mübahisələr yaranıb. Yeni gərginlik ocağının yaranmaması məqsədi ilə sizin köməyinizə ehtiyacımız var. Bir dəfə güzəştə gedib Rusiya sürməramlarının bölgədə yerləşməsinə razılıq verdik. Sərhəd məsələsinə üçüncü dövlətin qarışmasına imkan verməməliyik. Ermənilər işğal altındakı əraziləri itirdilər. İndi də sərhəddən nəsə qoparmağa çalışırlar. Buna imkan verə bilmərik deyə Şahinoğlu vurğulayıb. Xınalıq kəndinin ölkəmizə turizm üçün əhəmiyyəti və əhalinin alternativ yolda rahat gediş gəlişinin təmin edilməsinin vacibliyi baxımından 24 kilometr uzunluğunda Alpan Kürkün Susay avtomobil yolunun yenidən qurulması və bu yolun davamı olaraq əlavə 30 kilometr uzunluğunda Susay Xınalıq, həmçinin sözü gedən yoldan 4,8 kilometr məsafədə dağlıq ərazidə yerləşən Qırıs kəndinə gedən yeni avtomobil yolunun tikintisi zərurəti yaradıb. Bu barədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən bildirilib. Məlumata görə əhalinin rahat gediş gəlişinin təmin edilməsinin və turizmin inkişafının vacibliyi nəzərə alınaraq dövlət başçısının imzaladığı sərəncama əsasən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən tikinti işləri Respublika əhəmiyyətli Quba-Qusar avtomobil yolunun 9-cu kilometrindən ayrılan Alpan Kürkün Susay istiqamətində aparılaraq yekunlaşdırılıb. Yolun sözü gedən hissəsinin uzunluğu 24 kilometrdir. Layihə çərçivəsində iki hərəkət zolaqlı olmaqla 4-cü texniki dərəcəyə uyğun olaraq yenidən qurulan yolun hərəkət hissəsi 6 metr, çiyinlərin hər birinin eni 2 metr olmaqla torpaq yatağının eni 10 metr təşkil edir.
Tikinti layihəsinə uyğun olaraq yeni yol yatağı, həmçinin lazımi qalınlıqda optimal qırmadaş və qum çınqıl qarışığından istifadə olunmaqla yol əsası inşa edilib. Bunun ardınca yola iri və xırda dənəli olmaqla 2 laydan ibarət yeni asfalt beton örtüyü döşənib. Məlumat verici lövhələr və yol nişanları quraşdırılıb, yolun üfüqi nişanlanma xətləri çəkilib. Bundan başqa Alpan Kürkün Susay avtomobil yolunda 2 körpü də inşa edilib. Körpülər 2 aşırımlı olmaqla 61 və 66 kilometr uzunluğundadır. Hazırda Alpan Kürkün Susay avtomobil yolunun davamı olaraq 30 kilometr uzunluğuna malik Susay xınalıq, həmçinin sözü gedən 48 kilometr məsafədə dağlıq ərazidə yerləşən Qırız kəndinə gedən yeni avtomobil yollarının tikintisi davam edir. Tikinti işləri dəniz səviyyəsində 1500-2500 metr hündürlükdə çətin relyefə və iqlim şəraitinə malik ərazilərdə aparılır. Ümumi uzunluğu 58 kilometr təşkil edəcək yeni avtomobil yolunun tikintisi 8000-ə yaxın əhalinin yaşadığı 8 yaşayış məntəqəsini həmçinin dəniz səviyyəsindən 2350 metr yüksəklikdə yerləşən və 5000 illik tarixə malik yaşayış məntəqəsi olan Xınalıq kəndini Quba-Qusar avtomobil yolu ilə birləşdirərək sərnişin və yük daşınmasının xeyli yaxşılaşmasına imkan verəcək. Bundan başqa yolun tikintisi mövcud turizmin potensialının genişlənməsinə və yeni turizm marşrutlarının yaranmasına gətirib çıxaracaq.